Naxçıvan Muxtar Respublikasının Səhiyyə Naziri Niyazi Novruzov tutduğu vəzifədən azad olunub, onun yerinə isə öncələr icbari tibbi sığortanın rəhbəri Samik Sadıxov təyin olunub və nəzərinizə çatdırmaq istəyirəm ki, bugün yeni nazir kollektivlə tanış olub, naziri isə kollektivə Azərbaycan Respublikasının Səhiyyə Naziri Teymur Musayev, Naxçıvan Muxtar Respublikasında ölkə prezidentinin səlahiyyəti nümayəndəsi Fuad Nəcəfli və Naxçıvan Muxtar Respublikası Ali Məclis sədrinin birinci mavini Azər Zeynalov təqdim ediblər.